Azərbaycan şəxsiyyətinə salam. Ölkə prezidenti İlham Əliyev və birinci vitse prezident Mehriban xanım Əliyevanın Qarabağa səfəri ilə bağlı danışma niyyətimiz var. Və bu səfərə baxanda əslində qalsa məhz Qarabağda böyük layihələrin startının verilməsini görməmək mümkün deyil. Digər tərəfdən prezidentin və vitse prezidentin də ilaxır çərşənbənin Şuşada keçirilməsinin bir sıra məqamları var idi. Bu istiqamətlərdə danışma niyyətimiz var. Elə ona görə də Teleqraf Media Qrupunun rəhbəri Aynur xanım Cəmal bu günləri bizdən real intervyudadır. Aynur xanım, hər vaxtınız xeyir. Xoş gəlmisiniz. Və yaddan çıxarmaq lazım deyil ki, sizin də media turunuz təşkil olunmuşdu Ağdam istiqamətində. Mütləq o barədə də sizin fikirləri bilmək istəyirəm. Amma birinci mənə sizin hansı istiqamətdə fikirləriniz maraqlıdır? Ölkə prezidentinin bir qayda olaraq belə səfərlərinə baxanda həmişə diqqətlə fikir verirəm ki, prezident artıq müharibədən, münaqişədən tamamilə danışmır. Konkret olaraq regionda və bölgədə, əlxüsusda ki, Qarabağda tikinti, quruculuq, yeni layihələr bu istiqamətlərdə söhbətlər gedir. Düzdür. Çox incə bir məqama toxundunuz İlqar bəy. Mən birinci növbədə xalqımızı təbrik eləmək istəyirəm ki, nəhayət 30 ildən sonra Şuşada bayram tonqalı qalandı. Dünən ilaxır çərşənbəsi idi və bizim prezidentimiz də, Ali Baş Komandanımız da bayramı məhz Şuşa şəhərində qarşıladı və mən düşünürəm ki, bunun çox ciddi həm mənəvi, həm də siyasi məqamları var. Yəni, prezident heç bir addımı bilirsiniz ki, təsadüfü atmır. Yəni, onun dediyi hər bir sözdə, atdığı hər bir addımda həm ölkə ictimaiyyətinə, həm də bütövlükdə dünyaya ünvanlanan mesajlar olur. Və siz fikir verdinizsə, hələ Bakıda ikən, martın 14-də cənab prezident İsveçin Xarici İşlər Naziri və ATƏT-in fəaliyyətdə olan sədri xanım Linde ilə görüşdü və həmin görüş əslində bir gün sonra keçirilməli idi, ayın 15-də. Amma prezident İlham Əliyev bir gün öncə xanım Linde ilə görüşdü. Orada çox önəmli, çox vacib mesajlar verdi və xanım Linde hələ Bakıda ikən və görüşlərini davam etdirməkdə ikən o Xarici İşlər Naziri ilə görüşdü, bizim Xarici İşlər Nazirimizlə, spikerlə, parlamentin spikeri ilə görüşü nəzərdə tutulmuşdu və o Qarabağa yollandı. Yəni, bununla təbii ki, cənab prezident çox gözəl anlayırdı ki, bunun çox, belə deyək də, siyasi çalarları var və bütün dünya bunu diqqətlə izləyir. Və xanım Linde ilə də görüşdə siz fikir verdinizsə, sizin də dediyiniz kimi, cənab prezident ümumiyyətlə o bütün dünyada qəbul olunmuş Ermənistan-Azərbaycan-Dağlıq Qarabağ münaqişəsi ifadəsini işlətmədi. Çünki artıq fevralın 26-sında çıxış eləyərkən cənab prezident demişdi ki, artıq bu ifadələr, Dağlıq Qarabağ ifadəsi, Qarabağ münaqişəsi ifadəsi artıq keçmişdə qaldı. Biz bu ifadələri işlətməməliyik. Yəni, həm də əslində bu bizim təbliğat kampaniyamıza, təbliğatı yöndə apardığımız siyasətə ünvanlanan bir mesaj idi ki, artıq bizim siyasətçilərimiz də, mediamız da bax bu məsələlərdə son dərəcə diqqətli olmalıdırlar. Çünki artıq Dağlıq Qarabağ anlayışı yoxdur. Çünki Dağlıq Qarabağ anlayışını kim atmışdı ortaya? Ermənilər və onu bizdən qoparmaq istəyirdilər. Biz bu ifadəni istər coğrafi anlamda, istərsə də siyasi anlamda artıq öz leksikonumuzdan çıxarırıq. Yaddaşımızda bir Qarabağ anlayışı qalsın, bu yetərlidir. Və eyni zamanda da münaqişə artıq yoxdur. ATƏT-in Minsk qrupunun missiyası artıq bitib. Siz fikir verdinizsə, ATƏT sədri ilə görüşdə ATƏT-in Minsk qrupunun fəaliyyətinə ümumiyyətlə toxunulmadı və prezident bütün belə deyək də diqqəti yönəltdi işğaldan azad olunmuş torpaqlarımızda görüləcək işlərə. Yəni, orada çox nəhəng, çox böyük işlər bizi gözləyir, hansı ki orada, belə deyək də, quruculuq, abadlıq, yenidən qurma işləri həyata keçirilməlidir və artıq buna başlanılıb. Cənab prezidentin bu dəfəki səfərində artıq, belə deyək də, o yeni yolların açılışı oldu, yəni yolların çəkilişinə başlamaqla bağlı.
belə deyək də, o layihələr başlandı, həyata keçirilməyə və çəkiləcək yeni yolların anonsu verildi və mən düşünürəm ki, bu çox önəmli məsələlərdir. Çünki Qarabağa təzədən həyat qaytarmaq üçün çox təəssüflər olsun ki, onu yenidən tikmək, qurmaq lazımdır. Çünki orada elə dəhşətli dağıntı həyata keçirib ki, birbaşa şahid olmuşuz. Bəli, biz elə bu günlərdə Ağdama səfərdə olduq və gördüklərimizdən sözün əsl mənasında şoka düşdük. Mən bu barədə mütləq danışacağam, amma hələ ki, cənab prezidentin səfəri ilə bağlı danışmaq istəyirəm. Yəni, prezident fikir verirsinizsə, bütün səfərlərini sırf təbliğat üzərində qurur. Yəni, dünyaya nəyə çatdırmaq istəyir? O, ermənilərin əsrlərlə, illərlə yaradılmış bir məzlum xalq mifi var da dünyada bilirsiniz. Yəni, bu darmadağın olunur və çox incə bir üsullarla, siz təsəvvür edin, bizim agentliklərimiz, hətta Azərtac, ASTV-dən öncə biz birinci vitse prezident, birinci xanım, Mehriban xanımın sosial şəbəkə hesablarından onun özəliyi ilə çəkdiyi videoların şahidi oluruq və o videolarda o ərazilərin necə darmadağın olunduğunu görürük. Məsələn, Mehriban xanım elə bir video çəkmişdi, orada maşınla gedərkən cənab prezident Füzuli şəhərini göstərir və deyir ki, bura Füzulinin mərkəzi idi. Amma biz görürük ki, orada bir düzənlik var. Yəni, daş-daş üstündə qalmayıb. Təsəvvür edin ki, belə amansızlıqla, düşməncəsinə, barbarcasına dağıdıblar. Və yaxud da onların azıq mağarasına getdilər, baxdılar. Azıq mağarası kimi bir tarixi abidəni, siz təsəvvür edin ki, qədim yaşayış məskəni və sıralamada bu dünyada dördüncüdür, yəqin ki, bilirsiniz. Və oradan ermənilər silah ambarı kimi istifadə ediblər, təsəvvür edirsiniz və yaxud da orada qədim o Alban manastırları, abidələrini gördünüz nə haldadır. Yəni, yalandan sən onun üstünə erməni əlifbası ilə nəsə yazmaqla bu sənin olmur. Sənin olan odur ki, sən onu qoruyasın. Sən onu daha da gözəlləşdirəsən, sən onu daha da abadlaşdırasan. Siz fikir verirsiniz, prezident sual verir ki, əgər bu sizindirsə, onda niyə dağıtmışsınız? Yəni, bu sadə bir məntiqdir də, elə deyil. Bu məktəb sizindirsə, niyə dağıtmışsınız? Bu kilsə sizindirsə, niyə dağıtmışsınız? Və yaxud da bu azıq mağarası sizin xalqa məxsusdursa, siz oranı necə ambara çevirə bilərsiniz? Yəni, bu absurddur da, son dərəcə absurd bir məsələdir. Və yaxud da, məsələn, mən düşünürəm ki, cənab prezidentin bu səfərinin ən vacib mesajlarından biri onun Tux kəndinə getməsi, Xocavəndin Tux kəndinə getməsi. Çünki bilirsiniz ki, müharibə bitəndən sonra Azərbaycan belə deyək də, hüquq mühafizə orqanlarının həyata keçirdiyi o antiterror əməliyyatı məhz Tux kəndində həyata keçirilmişdi. Və eyni zamanda da Azərbaycan ordusu bilirsiniz ki, 10 minlik bir qüvvə ilə, yəni bu ilk dəfədir həyata keçirilir, bu qədər geniş bir sferada və dronların iştirakı ilə antiterror əməliyyatlarının təlimləri başlayıbdır. Yəni, o qədər böyük mesajlarla əhatə olunmuş bir səfərdir ki, hansı tərəfindən baxsanız, bu həm bizim dünyaya bir, belə deyək də, mesajlarımızdır, həm də eyni zamanda ölkəyə mesajlarımızdır və eyni zamanda Qarabağda yaşayan, Xankəndində, Xocalıda yaşayan bizim erməni əhalisinə mesajdır ki, siz başqa niyyətlərə düşməyin. Çünki siz erməni mediasını təbii ki, izləyirsiniz və orada çox təəssüflər olsun ki, Qarabağdakı erməni əhalisinin silahlandırılmasından söhbət gedir, başqa xoşa gəlməz məqamlar var. Yəni, baxın, bu mesaj açıq göstərir ki, siz Azərbaycanla zarafat eləyə bilməzsiniz. Erməni döyüşçülərinin erməni mediasına verdiyi, mən müsahibələrə baxıram, onlar döyüşləri necə təsvir eləyirlər? Bir vızıltı gəlir, onlar dronların səsini. Bu eşitdiyimiz son səsidir və az sonra sanki bir vəba baş verir, ətrafda hər kəs ölüdür. Yəni, siz bu gücü görmüşsünüz, Azərbaycan ordusunun bu gücünü görmüşsünüz. Mən düşünürəm ki, artıq oyun oynamağın yeri yoxdur. Yəni, nə oradakı Rus sülhməramlıları sizin
belə deyək də, köməyinizə gələ bilməyəcək, çünki onların missiyası sülh yaratmaqdır. Və eyni zamanda Rusiyada bilirsiniz ki, bu regionda müharibənin, ümumiyyətlə silahlı qarşı durmanın tərəfdarı deyil də, bu tərəflərin heç birinə yaxşı heç nə vəd etmir. O baxımdan da yeganə çıxış yolu Azərbaycan qanunları ilə yaşamaqdır. Və bu səfərdə daha bir vacib mesajı mən xüsusi qeyd eləmək istəyirəm. Cənab Prezident Hadrutda Azərbaycanın üç rəngli bayrağını qaldırdı. Bu nə deməkdir? Bunun əhəmiyyəti mənim üçün ilk növbədə odur ki, bu Azərbaycan Demokratik Cumhuriyyətinin qurucuları olan, qurucu atalarımızın yaratdığı bir bayrağın 1990-cı ildə bilirsiniz ki, mərhum prezident Heydər Əliyev tərəfindən məhz Naxçıvanda qaldırılmışdı və rəsmən Naxçıvan Muxtar Respublikasının dövlət bayrağı kimi bilirsiniz ki, ucaldılmışdı. Və sanki bu bir tarixi missiyadır. Bizim 18-ci ildəki qurucu atalarımızın belə deyək də, o missiyasını Prezident Heydər Əliyev aldı və sonra onu öz siyasi davamçısına Prezident İlham Əliyevə ötürdü və artıq onun belə deyək də, o Prezident Heydər Əliyevin arzuları məhz onun siyasi davamçısının vasitəsi ilə reallaşdırılır və biz Hadrutda o bayrağın ucalmasının şahidi oluruq. Yəni, o qədər önəmli bir məsələdir, o qədər əhəmiyyətli, tarixi əhəmiyyətli bir məsələdir ki, çox təəssüflər olsun ki, bir çox hallarda bizim tarixçilərimiz, siyasətçilərimiz bax bu məqama diqqət vermir. Azərbaycanın üç rəngli bayrağı hardan gəldi və hara getdi? Haralara gedir. Bəli, qabaqda bizi Xocalı gözləyir, qabaqda bizi Xankəndi gözləyir. Yəni bax prezidentin o belə deyək də, o irəllədiyi, o addımladığı belə deyək də, o xətt budur, istiqamət budur. Və bunu görmək, bunu seyr eləmək bir azərbaycanlı olaraq o qədər qürur vericidir ki, yəni bu səfərlər təsəvvür eləyin, müharibə cəmi 4 aydır da bitib. Artıq görün neçənci səfərdir. Qarabağa. Sayını, inanın ki, sayını unutmuşuq. Hətta Şuşaya artıq ikinci səfərdir və hər dəfəsində cənab prezident deyir ki, mən buradan ayrılmaq istəmirəm. Yəni, bunun bir mənəvi tərəfi də var da. Bilirsiniz, prezident İlham Əliyev ora sadəcə bir dövlət başçısı, dövlət adamı kimi, prezident kimi getmir. Siz fikir verin. O həm də içərisində bir uzun illər Qarabağ yanğısını yaşatmış, daşımış adam kimi gedir, bir Azərbaycanlı kimi gedir və onun o dağıdılmış yerlərə baxarkən üz ifadəsinə siz fikir verirsiniz. Yəni, onun işlətdiyi ifadələrə siz fikir verirsiniz. Yəni, o qədər böyük bir yanğı var ki, bu sevgi olmadan, yəni vətənə sevgi olmadan, torpağa sevgi olmadan bunu həyata keçirmək mümkün deyil. Yəni, Prezident İlham Əliyev Qarabağa, Şuşaya yalnız bir coğrafi ərazi kimi baxmır. Yəni, bunun çox dərin qatları var da. Biz həmişə deyirik ki, Şuşa bizim mənəviyyat emalatxanamızdır. Cənab Prezident özü oranı mədəniyyətimizin paytaxtı elan etdi. Yəni, bilirsiniz, bax, bunun hamısını biz Cənab Prezidentin hər bir addımında, hər bir hərəkətində, işlətdiyi hər bir sözdə görürük. Yəni, o videolar, o xırda videolar Mehriban xanımın vasitəsilə çəkilir, yayılır. Onlar heç biri boşuna deyil, sizi inandırıram. Yəni, onlar dünyaya göstərmək istəyirlər ki, əgər bu torpaqlar, bu ərazilər doğrudan da ermənilərin idisə, onlar belə barbarcasına rəftar eləməli deyildilər. Yəni, bilirsiniz, evləri söktünüz, apardınız, dağıtdınız, ağaçları kəstiniz, şəhərləri xarabazara çevirdiniz. Yaxşı, bunu qoyaq bir tərəfə. Siz bizim qəbirlərimizdən nə istəyirdiniz? Siz bizim meyitlərimizdən nə istəyirdiniz? İlqar bəy, mən Ağdamda gördüklərimdən dəhşətə gəldim. Siz təsəvvür eləyirsiniz, hətta meyitləri belə bunlar məzarlardan çıxardıblar, yox ediblər. Uzun dərə adlanan yer var da, Ağdamın girəcəyində məşhur bir yerdir və 1-ci Qarabağ savaşında orada bizim mindən artıq şəhidimiz dəfn olunmuşdu. Biz deməli Ağdama səfər edərkən yolda da uzun dərədə maşınlar saxlanıldı ki, biz düşək o xiyabana baxaq. Mən fikirləşdim ki, biz şəhidlər xiyabanına gedəcəyik də, məzarların təsəvvür, yəni bu olmalıdır da məntiqdən. Biz düşdük və qarşımızda bir geniş bir düzənlik ərazi. Nə qəbir daşı var, nə qəbir var. Yəni, söküb dağıdıblar, inanırsınız. Yəni,
dəhşətli bir söz, şeydir də. Yəni sözlə ifadəsi mümkün olmayan bir mənzərə, sözün bitdiyi yer. Yəni bizim düşmənimiz bax bu qədər amansızdır. Bu qədər yəni normal ağlın, normal təfəkkürün etməyəcəyi şeylər eləyiblər bizə qarşı. Çox təəssüflər olsun ki. Və mən bir məqamı istəyirəm paralelini aparaq. Həm cənab prezident ümumiyyətlə Qarabağda region mənim üçün artıq həqiqətən Qarabağ çox böyükdür deyəndə region deyirəm. Məsə həmin Qarabağda tikinti quruculuq işləri və eyni zamanda sizin Ağdam istiqamətində gördüyünüz həmin o dağıntılar. Digər tərəfdən hələ də onları düşmən deyirəm. Məs düşmənin özünə gözünün qabağında Azərbaycanın nə dərəcədə dinç, sakit, eyni zamanda quruculuq işlərlə məşğul olduğunu göstərə-göstərə ümumilikdə bu üç məqamı gətirir ortaq bir nöqtəyə. Və ortaq bir nöqtəyə bu məqamları gətirəndə gələcək istiqamətdə nəyi görürsünüz? Dağıntılar var, düşmən hələ də Qarabağda düzdür, yaşayır, problem deyil, yaşasın və prezidentin məhz bu istiqamətdə quruculuq işlərlə məşğul olması istiqamətində atdığı addımlar. Qarşıda nə gözləyir? Siz əslində çox böyük işlər gözləyir bizi. Çünki biz müharibədə qələbəni qazanmışıq. Amma bu işin sadəcə başlanğıcıdır. Təbii ki, çox gözəl bir başlanğıcdır. Amma bundan sonra bizim görməli olduğumuz o qədər nəhəng, o qədər böyük işlər var ki, siz təsəvvür edin ki, biz o şəhərləri, kəndləri, biz kərpic-kərpic, ev-ev, məhəllə-məhəllə sıfırdan qurmalıyıq. Məsələn, mən Ağdam şəhərini gördüm, bu işğaldan sonra mənim ora ilk səfərim idi. Yəni, miqyasa gəlməz dağıntılar var, İlqar bəy. Siz özünüz də olmuşsunuz, şahid olmuşsunuz orada baş verənlərin. Yəni, qısa müddətdə bilirsiniz, o dağıntıları təmizləmək və onun yerində yeni bir şəhər salmaq doğrudan çox çətin bir prosesdir. Üstəgəl, bütün ərazilər minalanıb, yəni sayını hesabını bilmirik. Minalanmış ərazilərin xəritəsi bizə verilmir düşmən tərəfindən. Çox təəssüflər olsun ki, dünən bizim 6 vətəndaşımız o minalanmış ərazilərdə bilirsiniz, bir nəfər öldü, qalanlar ağır yaralıdır. Yəni, çox çətin bir situasiyada biz eyni zamanda həm minalardan təmizləmə prosesini həyata keçirməliyik və eyni zamanda da o dağıntıları təmizləyib sıfırdan bizim şəhərlərimizi qurmalıyıq. Şübhəsiz ki, bunun çox böyük proqramları, planları hazırlanır. Bilirsiniz, cənab prezident dəfələrlə deyilib, ağıllı şəhər, ağıllı kənd layihələri. Bunların hamısı təbii ki, yüksək səviyyədə həyata keçiriləcək. Amma eyni zamanda mən düşünürəm ki, bax bu şəhərlərdən o qalan dağıntılar var ki, onları bəlkə açıq muzey şəklində saxlamaq və kənarda şəhərləri yenidən qurmaq. Yeni Ağdam. Yəni, yeni Ağdam tikmək, yeni Füzuli tikmək, yeni Zəngilan tikmək. Çünki onsuz da Füzulinin, Zəngilanın yerində boş bir sahədir. Boş bir düzənlikdir. Onsuz da biz onu sıfırdan tikəcəyik. Amma eyni zamanda bu, axı bizim tariximizdir. Biz bunu həm gələcək nəsillərə saxlamalıyıq, həm dünya üçün saxlamalıyıq ki, bax, biz belə bir vandalizm aktından keçmiş bir dövlətik, millətik. Bax, bizə bu işgəncələri, bu əzabları veriblər. Və eyni zamanda bizə dəyən bu zərərlər, yəni ölülərimizin məzardan çıxarılmasından tutmuş evlərimizin dağıdılmasına qədər, bütün şəhərlərdəki o infrastrukturun dağılmasına qədər bunların ziyanı hesablanmalıdır və mütləq beynəlxalq məhkəmələrə müraciət olunmalıdır, təzminatlar istənməlidir. Yəni bu təbii ki, ağır və uzun bir prosesdir. Və inanın ki, bax, bu ağır və uzun prosesin əsasını Prezident İlham Əliyev artıq tək başına başlayıb. Yəni, o Qarabağa səfərlər sadəcə səfər deyil və yaxud oradan çəkilən o video çəkilişlər belə deyək də bir sadəcə göstəriş hesabat üçün deyil. Bu dünyaya hesabatdır ki, bax, görün, sizin kilsə deyib davasını apardığınız, bax, bu abidələrin vəziyyəti nədir və yaxud da, yəni, insanlığa sığmayacaq bir şeydir. 21-ci əsrdə yaşayırıq və sanki bizim şəhərlərimizə, kəndlərimizə sanki atom bombası düşüb. Təsəvvür edin, heç Xirasimaya atom bombası atılanda onun nəticəsi bu qədər ağır olmamışdı. Yəni, bax, belə bir vandalizm aktları var ortada və eyni zamanda təbii ki, hər kəsi maraqlandıran bir məsələ var. Xankəndinə nə vaxt gedəcəyik? Mən tələsmirəm.
Təbii ki, həm tələsirik, eyni zamanda həm də başa düşürük ki, onsuz da bu ərazi bizimdir və biz buna doğru gedəcəyik. Və mən əminəm ki, bax, elə günün birində biz bir də görəcəyik ki, Cənab Prezident və hörmətli Mehriban xanım Məsxan kəndindən bir video paylaşdılar və bizi Məsxan kəndindən salamladılar. Və eyni zamanda, İlqar bəy, mən bu düşüncədəyəm ki, Qarabağda çox önəmli bir strateji, belə deyək də, mərkəz var. Bu, Hadrut şəhəridir. Hadrut şəhəri mütləq yüksək səviyyədə tikilməli və qurulmalı və bizim mədəniyyət mərkəzimizə çevrilməlidir və o şəhər mütləq Heydər şəhəri adlandırılmalıdır. Çünki bunun da bir həm mistik, həm tarixi əhəmiyyəti var ki, Heydər Əliyevin siyasi varisinin azad etdiyi bir şəhər mütləq bizim ümumilli liderimizin adını daşımalıdır. İnşallah. Mən minnətdaram Aynur xanım. Çox sağ olun. Sağ olun. Olurlar. Teleqraf media qrupunun rəhbəri Aynur xanım Cavan bugün Real İnterviewdə idi və Aynur xanımla məhz ölkə prezidenti və birinci vitse prezidentin Qarabağa səfəri ilə bağlı çox maraqlı nüanslara toxunduq və prezidentin Şuşada adam Şuşaya gələndə buradan getmək istəmir ifadəsi mənim üçün hansısa bir mesajdır. Düzdür, açıqlamıram hər halda, amma həqiqətən də mənim üçün hansısa bir mesajı verdi. Nə mesajdır? Hər özü üçün bir fikirləşsin o barədə. Bizim Qarabağ qayıdışımız mütləqdir və mütləq biz Qarabağda gedib yaşamalıyıq. Əvvəli bu ilə başlayır. Salamat qalın, əsası odur.